Salam, mən Rauf Kazımov, həkim-uroloq. Bugünkü mövzumuz kişi və qadınlar arasında cinsəllik mövzusunda oxşar və fərqli cəhətlər barəsindədir. Söhbət cinsi aktdan gedir. Oxşar cəhətlər cinsi akta hazırlıq mərhələsində rast gəlinir. Nədir bunlar? Hər iki cinsdə tənəffüsün dəqiqəlik sayı artır. Nəbz artır. Periferik damarlar genişlənir və bütün bədən boyu əzəllərdə xırda, tonik qıcolmalar, spazmlar rast gəlinə bilər. Növbəti fərqlər haqqında danışaq. Birinci fərq zamandadır. Belə ki, hər iki cinsdə orqazmın yaranmasında müəyyən bir fərqlər var. Belə ki, kişilərdə bu orqazma sərf olunan zaman 3 saniyədən 10 saniyəyə qədərdir, qadınlarda isə 10 saniyədən çoxdur. Növbəti bir fərq növbəti cinsi aktın yaranması və yaşanması, yəni təkrarlanma tezliyi barəsindədir. Bu intensivlikdə bir nüans var ki, buna biz refrakter dövr deyirik. Nədir refrakter dövr? Bir cinsi akt başa çatdıqdan sonra növbəti cinsi aktın başlanmasına qədər keçən dövrdür və buna kişinin hazırlıq mərhələsi, bərpa mərhələsi qadından fərqli olaraq uzun olur. Bu 15 dəqiqədən bəzən sutka və yaxud bir neçə günə qədər çəkə bilir. Təbii ki, orqanizmdən asılıdır bu. Ancaq qadınlarda bu belə deyil. Belə ki, bir cinsi akt ərzində qadınlarda refrakter dövr hətta saniyələr ola bilər ki, yəni qadın orqazm yaşadıqdan sonra bir neçə saniyə sonra təkrar orqazm yaşamağa qadirdir. Ancaq kişilərdə bu belə baş vermir. Çünki orqazm yaşadıqdan sonra detumensensiya getməlidir, yəni ereksiya başa çatmalıdır və sonra növbəti ereksiya başlamalı və daha sonra cinsi akt davam etdirilərək növbəti orqazm halı yaşanmalıdır. Və bu iki interval söylədiyim kimi arasında refrakter dövrlə müşahidə olunur. Məhz refrakter dövrdə fərqlər qadın və kişi orqanizmində cinsi aktda fərqlərə aid edilir.